bizim əməkdaşımız Çərkəz Quliyevlə olan canlı bağlantını həyata keçirmək istəyirik. Çünki Elnurun da qeyd etdiyi kimi bugün həmçinin polislərin günüdür və bu gün vasitəsilə sizləri təbrik edirik. İşlərinizdə uğurlar diləyirik və elə hal-hazırda əgər hazırsansa Çərkəz sənə bağlanaq, çünki qonağım var. Çərkəzin dediyinə görə Bakışar Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi polis polkovniki Vaqif Əsədovla görüşməlidir və hal-hazırda bağlantı yaransa çox maraqlı olacaq. Çünki biz də buradan təbriklərimizi Vaqif müəllimin simasında bütün Azərbaycan polislərinə ünvanlayırıq. Salam, eşidirik sizi, buyurun. Sabahın xeyir olsun. Bəli, əziz aparıcılar, sabahınız xeyir olsun və bizi izləyən dəyərli tamaşaçılar. Bugün 2 iyul Azərbaycanda polis günüdür və biz hal-hazırda Bakı Dövlət Yol Polisi İdarəsinin bölmə rəisi Polkovnik Vaqif Əsədovun yanındayıq. Bəli, Vaqif müəllim, biz sizi bugün münasibəti ilə təbrik edirik. Bugünlə bağlı biz istərdik ki, siz öz sözlərinizi deyəsiniz. Təşəkkür edirəm təbrikə görə. Təbii ki, Azərbaycan polisi bugün 103 yaşını qeyd edir və bu əlamətlər gün münasibəti ilə verdiyiniz fürsətdən istifadə edib, mən də bütün polis əməkdaşlarını təbrik edirəm. Əslində, hər bir polis əməkdaşının xidmət etdiyi ərazidə təhlükəsizlik tam təmin olunursa, asayiş qorunursa və hər bir hərəkət iştirakçısı normal, fasiləsiz və təhlükəsiz hərəkət edirsə, hər bir Azərbaycan vətəndaşı normal həyat tərzini başa vurursa, hərəkət edirsə, bu artıq polis üçün bir bayramdır. Desəm, yəqin ki, yanılmaram. Hər dəfə bu barədə sizə suallar verilir, amma bu dəfə isə biz istərdik ki, siz özünüz piyadalara və sürücülərə məsləhətlərinizi verəsiniz. Təşəkkür edirəm fürsət verdiyiniz üçün. Söz yox ki, Bakı şəhər üzrə qeydə alınan yol nəqliyyat hadisələri, yol hərəkəti haqqında qanunun tələbləri, hərəkət iştirakçıları tərəfindən pozulduqda baş verir. Məhz bu tələblərin pozulmaması və yol hərəkətində təhlükəsizliyin təmin edilməsi üçün bir daha hərəkət iştirakçıları olan xüsusilə sürücü və piyadalara müraciət edirik. Hörmətli hərəkət iştirakçıları, əziz sürücülər, hörmətli piyadalar, bir daha yol hərəkətində iştirak edərkən diqqətli olun. Hərəkət etdiyiniz istiqamət üzrə qoyulmuş nizamlayıcı texniki vasitələrin, yol nişanlarının, svetoforların tələblərinə uyğun hərəkət edin. Hərəkət etdiyiniz istiqamətdə tələsməyiniz söz yox ki, yol nəqliyyat hadisəsinin yaranması ehtimalı yaradır. Ona görə də hesab edirik ki, sürücülər diqqətli olmalı, piyadalar isə səhlənkarlıq etmədən yol hərəkət qaydalarına düzgün riayət etməlidir. Unutmaq olmaz ki, bugün istər ölkə ərazisində, istər Bakı şəhərində qeydə alınan yol nəqliyyat hadisələrində xəsarət alanlar, əlil olanlar, həlak olanlar elə bizlərdən biridir. Bu dövlətin vətəndaşıdır, bu cəmiyyətin üzvüdür. Ona görə də hər kəs məsuliyyətini artırmalı, yol hərəkəti haqqında qanunun tələblərini öyrənməli və bu tələbləri düzgün yerinə yetirilməlidir. Eyni zamanda tələbləri düzgün yerinə yetirən hərəkət iştirakçısı da digərlərindən bu tələblərin düzgün yerinə yetirilməsini tələb etməlidir. Bəli, çox haqlısınız. Təşəkkür edirəm, bir daha sizi təbrik edirəm. Bəli, əziz aparıcılar, bizdən bu qədər, söz sizdədir. Çox təşəkkürlər Çərkəz, təşəkkür edirik sənə bağlantıya görə və elə şəraitə də baxanda hiss olunur ki, artıq həm maşınların səsi, həmçinin də havada olan vəziyyətə görə biraz çətindir canlı bağlantı həyata keçirmək. Odur ki, sənə təşəkkürümüzü çatdırıq və burdan bir daha polislərimizi təbrik edirik. Həqiqətən bu məsuliyyətli işdir, çətin bir işdir və düşünürəm ki, vətəndaşların da üzərinə böyük məsuliyyət düşür ki, bizlər də öz qaydalarımızı, yol qaydalarını, ümumiyyətlə cəmiyyətdə olan sosial problemləri həll edən bütün qaydaları bilməliyik və riayət etməliyik ki, özümüzü və ətrafımızdakı insanları qoruya bilək.